de seni çok sevirik. Uşaq hüquqları insan hüquqlardır. Gəlin hüquqlarımızı bilək. Məktəbin idman zalından istifadə etmək hüququmuz var. Bütün uşaqların zərəri və işlədən şiddətdən qorunmaq hüququ var. Məktəbi kitabxanasında istifadə etmək hüququmuz var. Uşaq hüquqları konvensiyası 20 noyabr 1989-cu ildə BMT tərəfindən qəbul edilib. Uşaqların sərbəst fikir demək hüquqları var. Dərsliklərlə təmin olunmaq hüququnuz var. Hər bir uşaq üçün tibbi xidmətlər əl çatan olmalıdır. Uşağın azadlığı və şəxsi toxunulmazlıq hüququ var.